Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Əhalinin banklarda 7,8 milyard manatdan çox pulu var. 2018-ci il may ayının 1-nə əhalinin banklardakı əmanətlərinin milli valyuta ekvivalentində məbləği 7 milyard 881,3 milyon manat təşkil edib. Əmanətlərin 63,4% xarici, 36,6% isə milli valyutada qoyulub. Milli valyutada olan əmanətlər əvvəlki ilin müvafiq dövrünə nisbətən 1,8 dəfə artıb. Xarici valyutada əmanətlər isə 5,2% azalıb. Mən daha bu qadınla işləyə bilmirəm. Almaniya Federativ Respublikasının Daxili İşlər Naziri Angela Merkel barədə danışanda belə deyib. Almaniya Federativ Respublikasının Daxili İşlər Naziri, Xristiyan Sosialist İttifaqı Partiyasının lideri Horst Seehofer bəyan edib ki, daha Angela Merkel-lə işləyə bilmir. Bu barədə Wiltam Sonntag qəzet yazıb. Mən daha bu qadınla işləyə bilmirəm deyə qəzet siyasətçidən stat gətirir. Alman qəzetlərinin məlumatına görə, Seehofer iyunun 14-də Xristiyan Sosialist İttifaqı Partiyasının üzvləri ilə keçirdiyi iclasda bu sözləri 2 dəfə təkrar edib. Partiyanın bütün üzvləri ilə keçirilən növbəti iclasda isə Daxili İşlər Nazirliyinin başçısı artıq bu fikri səsləndirməyib. ATƏT-in 25 nəfərdən ibarət nümayəndə heyəti Azərbaycana gələcək. ATƏT-in 25 daimi nümayəndələrindən ibarət qrup 18-22 iyun tarixlərində Ermənistan, Azərbaycan və Gürcüstana səfər edəcək. Səfirlər hər üç ölkədə rəhbərlik və parlament, həmçinin vətəndaş cəmiyyəti nümayəndələri ilə görüşəcəklər. Onlar yerlərdə reallıqla tanış olacaq və bu barədə yerli hakimiyyət nümayəndələrinə və səfər zamanı görüşəcəklər şəxslərə məlumat verəcəklər. Ermənistanın baş naziri Nikol Paşinyan seçki qanunvericiliyinin qəbulundan sonra istefa verəcəyini açıqlayıb. Ermənistanın baş naziri Nikol Paşinyan seçki qanunvericiliyinin qəbulundan sonra istefa verəcəyini açıqlayıb. Bu barədə Jamanak məlumat yayıb. Baş nazir sentyabrda növbədən kənar parlament seçkilərinin keçirilməsini istəyir. Yeni seçki məcəlləsi yaxın günlərdə parlamentin gündəliyinə salınacaq. Yeni məcəllənin qəbulundan sonra Paşinyan istefa verəcək, deyə qəzet yazıb. Nəşrin məlumatına görə, Ermənistanın baş naziri parlament fraksiyasında dövlət rəhbərliyinin namizədliyinin irəli sürülməməsinə nail olmaq niyyətindədir. Əgər iki dəfə ard-arda baş nazir namizədliyi olmazsa, avtomatik olaraq parlamentin buraxılması baş tutacaq. Bundan sonra sentyabrda yeni parlament seçkiləri keçiriləcək, deyə o bildirib. Azərbaycan Xalq Cəbhəsi Partiyasının 17 nəfər fəal gənci bir neçə saat polisdə saxlanılıb. İyunun 17-sində günorta saatlarında Bakının Nizami rayonunda Xalqlar Dostluğu Parkındakı çayxanada olarkən Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin sədri Emil Səlimov da daxil olmaqla 17 nəfər partiya fəalı saxlanılıb. Gənclər Nizami rayon polis idarəsinin 24-cü polis bölməsində bir neçə saat saxlanıldıqdan sonra izahat alınaraq azad buraxılıb. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyası məlumat yayıb. Məlumatda deyilir ki, gənc fəalların çayxanada da toplanması belə hakimiyyəti narahat edir. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.